çox indi bax bu çoxlu marketlər yaranıb deməli idmançılar üçün bu deməli maqnidir, sink yox, proteinlər üçün, protein. Bunun hamı deyir ki, elə alım içim. Elələrini tanıyıram ki, kofein içinə hətta qatıb içirlər, içmək lazımdır. Nə bilim, bilmirəm. Açığı mən heç bilmirəm. Bunları içmək lazımdır, içmək lazım deyil. İçilməlidirsə necə düzgün içilməlidir ki, bu daha sonra başqa fəsadlar verməsin. Aytaxam, elə biz təzəlikcə bir kontent çəkmişik, elə paylaşmamışıq, o indi hazırlıqda da hazırlaşır çıxmağa. Bir çox valideyn yazır. Məsələn, oğlumun 15 yaşı var, bunu içmək istəyir. Oğlumun məsəl üçün 18 yaşı var, bunu içmək istəyir. Uşağım bu arıqdım, protein almaq istəyirəm. Nə məsləhət görürsünüz? Mən özüm idmançı olmağıma baxmayaraq, mən düşünürəm ki, vitaminlər və takviyələr ki, sport pitlərdir, badlardır, bunlara biz bad deyirik. Bunların istifadəsi ikinci etapda olmalıdır. Sən ilk öncə öz bədəninin nə qədər limiti var, hara qədər böyüyə bilir, nə qədər kilo ala bilir, yeməklə eləməlisən. Və mənə sual verəndə ki, mən yetəri qədər əzələm yoxdur, nə etməliyəm? Deyirəm, sən günə heç olmasa 500 qram ət yeyə bilirsən, deyir, 500 qram ət yemək olar. Okey, buradan başla. Yəni yeməlidir əslində. Bəli, yeməlidir. Çünki siz bina inşa edirsinizsə, bu binanın nə qədər böyük və nə qədər divarlarının qalın olmağı sizin ona istifadə etdiyiniz materialdan ibarətdir. İnşaat materialından ibarətdir. Yəni siz ora əgər ki, gətirib simenti yetəri qədər tökməsəniz, qumunu daha çox eləsəniz, əlbəttə o çökəcək. Bunun stroy materialı əgər bu inşa etmək üçün material simentdirsə, sudursa və qumdursa, bunun müəyyən proporsiyaları var və siz simenti daha çox eləməlisiniz ki, bu bina dayansın. Bədənin təməl qurucusu ətdir, amin turşularıdır, zülallardır. Və zülal yetmədiyi şəkildə qadınların şikayəti, dərinin məsəl üçün düşməyi, dərinin məsəl üçün öz keyfiyyətini itirməyi hamısı bundan başlayır. Bəs onda bədəndəki misal üçün maqnidir, sinkdir. Bunlar hansı? Maqni, sink, это уже oblast vitamindir də, bu artıq əlavə bir şeydir. Əgər sən çox aktiv bir həyat yaşayırsansa və sənin maqneziumun su ilə yuyulursa, əlbəttə ki, onu doldurmalısan. Sinkdir, məsəl üçün, yetmirsə, yeməklə ala bilmirsənsə, doldurmalısan. Amma ilk öncə yemək. Sən dəmirin niyə çatmır? Çünki ət yemirsən. Ət yesən, dəmirin də çatacaq. Düzdür. Sən kök yemirsənsə, sən A vitaminin olmayacaq. Elementarına. Kristasellər var da, bunlar şeylərdir. Brokolidir, məsəl üçün, gül kələmidir. Gedirlər badımcan yeyir. Badımcan sənin effekt olacaq. Sən ye brokoli, ye gül kələmi, ye maqnezium, bütün dəmirlər, maqni, mikrolar, makrolar, hamısı göyərtidən başlayır. Yaşıllıq, o bu. Biz bunları yemirik axı.